Kanalımız Erməni şərəfsizləri tərəfindən şikayət olunur. Videonu bəyənib kanala abunə olun ki, Ermənilər kanalı şikayət edə bilməsin. Rəylərdə Xankəndi Azərbaycandır yazmağınızı xahiş edir. Martın 26-sı səhər saatlarında dumanlı hava və məhdud görmə şəraitindən istifadə edən qeyri-qanuni erməni silahlı dəstəsinin üzvlərinin Azərbaycan ordusunun bölmələrinə qarşı törətməyə çalışdıqları təxribatın detalları bəlli olub. Yeni Sabahs xəbər verir ki, bu barədə Kaliber məlumat yayıb. Qeyd olunub ki, 7 nəfərli erməni diversiya qrupu Azərbaycan ordusunun mövqələrinə soxulmağa cəhd göstərib. Diversiya qrupunun qarşısı Azərbaycan xüsusi təyinatları tərəfindən alınıb. Daşbaşı yüksəkliyində qeydə alınmış hadisə zamanı diversiya dəstəsi iki döyüşçüsü məhv edilib, daha ikisi yaralanıb. Azərbaycan ordusunun bölgədə mövqelərin və dislokasiya yerlərinin dəqiqləşdirilməsi işlərini aparması Qarabağdakı erməniləri qorxuya salıb. Hətta ötən gecə Xankəndi yaşayan ermənilər etiraz aksiyasına belə toplaşıblar. Etirazçıların qarşısına separatçı quldurların başçısı Aray Qaratunyan çıxıb və hərarətli nitqlə çıxış edib. Hərçənd Arayka dinləyənlərin sayı o qədər də çox olmayıb. Separatçı Qaratunyan təkcə 50-60 nəfərlik bir qrup qarşısında danışa bilib. Sözü gedən kadrlar isə həm Qarabağdakı ermənilərin sayı barədə şişirdilmiş rəqəmlərin həqiqəti əks etdirmədiyini, həm də separatçıların pafoslu çıxışlarını artıq məhəl qoymadığını göstərib. Qabil Hüseynli, proses bir qədər də davam etsə, Rusiyada dövlətçiliyin itirilməsinə səbəb olacaq hallar ortaya çıxa bilər. Ukrayna xalqının əlinməz ruhu əsasını bərpa etmək istəyən bir ovuc avanturistin ideyasına puç etdi. Putini devirmək, ondan xilas olmaq, onun əvəzinə hansısa siyasi figura hakimiyyətə gətirərək, qərbə danışıqlara getmək və Rusiyaya qarşı sanksiyaları tədricən yüngülləşdirmək fikrində olanlar az deyil. Artıq bir aydır ki, Rusiyanın Ukraynaya qarşı başlatdığı işğalçılıq müharibəsi davam edir. Kreml bu müddət ərzində Ukraynada planlaşdırdığının onda bir belə əldə edə bilməyib. Əvəzində ciddi müqavimət qlobal sanksiyalarla üz-üzə qalıb. Bu gerçəklik isə Ukraynadakı müharibənin uzun müddətli olacağı haqda proqnozları xeyli artırıb. Az Politika Info Ukrayna mövzusunu politoloq Qabil Hüseynli ilə müzakirə edib. Qabil bəy, Rusiya-Ukrayna müharibəsinin bir ayı tamam oldu. Bugünkü nəticələrə əsasən tərəflərin durumu və imkanlarına dair qiymətləndirməniz nədən ibarətdir? Rusiyanın Blitzkrieg planı tamamilə alt-üst oldu. Moskvanın qısa müddətdə Kiyevdə atəşfəşanlıq keçirmək, Lvova qədər Ukraynanı istila etmək kimi xam xəyalları suya düşdü. Üstəlik, qəhrəman Ukrayna xalqının milli həmrəyliyi nümayiş etdirərək düşmənə qarşı vəhdət halına gəlməsi nəticəsində qısa müddətdə Rus ordusunun hücumu dayandırıldı. Bugün Rus ordusu demək olar ki, bütün istiqamətdə dayandırılıb. Hətta Ukrayna ordusu bəzi istiqamətlərdə, ələxüsus Kiyev vilayətində əks hücuma keçib. Rus ordusu həm canlı qüvvə, həm də texnika sarıdan misli görünməmiş itkilər verib və verməkdədir. Rusiya dünyanın bütün vicdanlı insanları tərəfindən təzyiqlə üzləşib, ölkənin iqtisadi vəziyyəti də çox ağırdır. Qənaətimcə bir aydır müşahidə etdiyimiz müharibədə artıq əsaslı döyüş başlayıb və bu Ukrayna ordusunun Rus üzərində üstünlüyünü təsbit edən və bu üstünlüyü gələcəkdə qələbəyə aparan prosesdir. Bunu Rus ordusunun taqətdən salınması və tədricən ölkədən qovulub çıxarılmasının başlanğıcı kimi qiymətləndirmək olar. Rusiya siyasi dairələrində ciddi proseslər müşahidə edilir. Oliqarxlar arasında ölkənin hərbi sənaye kompleksində, müdafiə nazirliyi sistemində ciddi proseslər var. Artıq ordudakı real vəziyyət itkiləri, döyüş əməliyyatlarının pozulmasına, uğursuzluqları, konkret şəxslərin günahlarını və digər həqiqətləri gizlətmək mümkün deyil. Getdikcə bütün bunlar açıq şəkildə deyilməyə başlayır. Hətta Putinin nüvə silahına əl atacağına dair fikirlər də tədricən gülüş obyektinə çevrilir. Niyə? Çünki nüvə silahının tətbiq edilməsi üçün düyməni basacaq şəxslərdən bəziləri idarə etmə proseslərindən imtina ediblər. Göstərilir ki, özlərinin, övladlarının, nəvələrinin bütünlüyü dünyanın nüvə müharibəsinə qurban getməsini istəmirlər. Bunu Putinin dünyanın nüvə silahı ilə şantaj etmək siyasətinin fatihəsi də saymaq olar. Buna paralel olaraq Rusiyanın tərk edənlər də çoxdur. Kimlərsə deyə bilər ki, Anatoli Çubayis və digər populyar mütəxəssislər batmaqda olan gəmini tərk edirlər. Bu fikirdə məntiq var. Amma bu daha çox Rusiyanı tərk edən şəxslərin Putinin adios fikirlərini metin oxumasıdır. Qaçanların içərisində hipersəsli raketlərin istifadə edilməsi kimi axmaq hərəkəti pisləyənlər də var. Bu da təsadüfü deyil. Bütün bu baş verənlərin fonunda Kremlin SSR-nin kiçik formatında olsa belə imperiya qura bilməsi ehtimalı var mı? Yox. Məlum oldu ki, SSR haqqında Putin tərəfindən söylənilən yanılğılı ifadələr eləcə də SSR-nin dağıdılmasında kimlərsə günahlandırılması bu şeylərdir. Üstəlik də Putinin özü SSR-nin yenidən bərpasının mümkün olmadığını deyə-deyə Ukraynadan başlayaraq SSR-nin köhnə ərazilərinin indiki Rusiya tərkibində bərpasını nəzərdə tuturdu. Amma qəhrəman Ukraynalılar həm özlərini xilas etdilər, həm də keçmiş SSR-yə daxil olan xalqları xilas etmiş oldular. Başqa sözlə, Putinin imperiya ideyaları Ukraynada puç oldu. Əgər Ukraynada bu sərsəm ideyalarını həyata keçirsəydi, Baltikyanı respublikalar, Gürcüstan, Orta Asiya respublikaları artıq olmayacaqdır.
Ukraynada. Lakin böyük Ukrayna xalqının əlməz ruhu SSR-ni bərpa etmək istəyən bir ovçu avanturistin ideyalarını puç etdi. BMT Təhlükəsizlik Şurasının Ermənistanın Azərbaycan torpaqlarını işğal etməsi ilə bağlı 4 qətnaməsi qəbul edilmişdi. Bu qətnamələrdə Ermənistan işğalçı qüvvələrini Azərbaycan ərazilərindən çıxarmaq tələb olunurdu. 30 il ərzində Ermənistan bu tələbi yerinə yetirdimi, yaxud beynəlxalq birlik, təşkilat üzvləri Ermənistanın bu tələbi etdimi, Azərbaycan özü bu 4 qətnaməni yerinə yetirdi və işğalçını yurdumuzda qovdu. İndi isə 10 noyabr 2020-ci il tarixli 3 tərəfli bəyanatın şərtlərini yerinə yetiririk. İl yarımda nə Ermənistan, nə də Azərbaycan ərazilərinə müvəqqəti yerləşdirilmiş Rusiya sülh məramları üzərini götürdükləri öhdəlikləri icra etmirlər. Biz imza atdığımız sənəddən irəli gələni edirik. Azərbaycan ərazisində heç bir separatçı yaxud başqa dövlətə məxsus silahlı dəstələr qala bilməz və qalmayacaq. Yeni Sabah xəbər verir ki, bunu Milli Məclisin deputatı Elnur Allahverdiyev deyib. Qarabağda baş verən son hadisələri şərh edən deputat qeyd edib ki, erməni terrorçu qruplaşmalar hər bir yaşayış məntəqəsindən çıxarılacaq və bu proses Xankəndidə dövlət bayrağımız dalğalanana qədər davam edəcək. Ermənistandakı siyasi qüvvələr və Xankəndidə olan separatçıların zərrə qədər ağılları varsa, anlamalıdırlar ki, Azərbaycan ərazisində separatizmin sonu çatıb. Qaldırdıqları haqqıya da heç kim fikir verməyəcək. Bəzi ölkələrin deputatları yaxud mətbu orqanların bəyanatları və məqaləri xarici siyasi dəstək deyil, əhəmiyyətsiz simpatiyadır. Əsasən Xankəndidə məskunlaşmış 10-15 milli əhali dərk etməlidir ki, bir ovuc terrorçu separatçının qurbanına çevriliblər. Elnur Allahverdiyev hesab edir ki, rəsmi İrəvan Azərbaycanla sülh müqaviləsinin hazırlanması prosesinə dərhal başlamalı, sərhədlərin müəyyən olması üzərində düşünməlidir. Ermənistan Xarici İşlər Nazirliyi mənasız bəyanatlar verməklə prosesə heç bir təsir edə bilməz. Birincisi, ermənilər nə isə dəyişmək iqtidarında deyirlər. İkincisi isə, bizi Qarabağda humanitar böhran yaratmaqda günahlandırmağa haqları yoxdur. 30 ildir Naxçıvanı blokadada saxlayan bir ölkənin bizi qaz kəmərini bağlamaqda ittiham etməyə mənəvi haqqı çatırma. Qarabağ savaşından indiyə qədər hələ də Dövlətin Azərbaycanda xəbər yoxdur. Bilmirik necə qətlə yetiriliblər, harada dəfn ediliblər. Müharibə bitəndən sonra da mülki və hərbi vətəndaşlarımız erməni terrorçularının basdırdıqları minalardan həyatlarını itirirlər. Şəhər və kəndlərimiz viran edilib. Hansı humanitar fəlakətdən danışırsınız? Deputatın sözlərinə görə Ermənistanın və ayrı-ayrı ölkələrdəki erməni diasporun qaz kəməri barədə iddialarının heç bir hüquqi əsası yoxdur. Gəlin kəmərdəki qazanı kənara qoyaq. Kim icazə verib ki, başqa bir dövlət Azərbaycan ərazisində bir dəstə separatçı üçün kəmər çəksin, fəaliyyət göstərsin. Kəmər məsələsində kimə də olsa bizə heç kim dərs verə bilməz. Həmin Avropanı neft və qazla bizim kəmərlər təmin edir. Avropa liderləri bizə neft və qazla bağlı azmı zəng ediblər. Məgər onlar bu kimi hüquqi problemlərdən xəbərsizdirlər? O hesab edir ki, separatçıların qazla təmin olunması məsələsi ilə bağlı Azərbaycan nə isə tələb etməyi tamamilə absurddur. Bizim enerji daşıyıcılarını Avropaya nəql edən kəmərlər bir neçə ölkədən keçir. Bu kəmərlər həmin ölkələrin ərazisində uğurluq inşa edilib, Azərbaycan rəsmi şəkildə Sokar və Azərqaz vasitəsilə ölkə ərazisində qazla bağlı problemlərin həlli üçün hara müraciət etmək lazım olduğunu bəyan edib. İşğaldan azad edilmiş bütün torpaqlarda olduğu kimi Xankəndiyə də qaz Azərbaycandan verilməlidir və bizim erməni vətəndaşlarımız da qaz sərfiyyatı üçün borclarını Azərbaycan dövlətinə manatla ödəməlidirlər. Problemin başqa həll yolu yoxdur. Martın 26-sı səhər saatlarında dumanlı hava və məhdud görmə şəraitindən istifadə edən qeyri-qanuni erməni silahlı dəstələrinin üzvlərinin Azərbaycan ordusunun bölmələrinə qarşı törətməyə çalışdıqları təxribatın detalları bəlli olub. Bu barədə Kaliber məlumat yayıb qeyd olunub ki, 7 nəfərlik erməni diversiya qrupu Azərbaycan ordusunun mövqelərinə soxulmağa cəhd göstərib. Diversiya qrupunun qarşısı Azərbaycan xüsusi təyinatları tərəfindən alınıb. Daşbaşı yüksəkliyində qeydə alınmış hadisə zamanı diversiya dəstəsinin 2 döyüş məhv edilib, daha ikisi yaralanıb. Sağ qalan ermənilər yaralılarla birlikdə ərazidən qaçıblar. Erməni diversiya qrupunun təxribat cəhdi zamanı Azərbaycan ordusunun sıralarında itki olmayıb. Qeyd edək ki, bugün Müdafiə Nazirliyinin məlumatında da bildirilib ki, martın 26-sı səhər saatlarında dumanlı və hava məhdud görmə şəraitindən istifadə edən qeyri-qanuni erməni silahlı dəstələrinin üzvləri Azərbaycan ordusunun bölmələrinə qarşı təxribat törətməyə cəhd göstərib. Qeyd olunub ki, dərhal görülən tədbirlər nəticəsində qeyri-qanuni erməni silahlı dəstələrinin üzvləri geri çəkilməyə məcbur edilib. Baş vermiş insident barədə Rusiya sülh məramlı kontingentinin komandanlığına və Rusiya Türkiyə birgə monitoru mərkəzinə məlumat verilib. Azərbaycan ordusunun bölmələri sırasında itki yoxdur. Əməliyyat şəraiti bölmələrimizin nəzarəti altındadır. Erməni mediasının yaydığı məlumatda da başı pozuq separatçıların bir qrupunun ordumuz tərəfindən məhv edildiyi etiraf edilib.
Bildirilir ki, 25 martda hospitala aparılan iki silahlının durumu çox ağır, biri orta ağır, 12 yaralının vəziyyəti isə qənaət bəxşdir. 24 mart gecəsi daha 5 nəfərin yaralandığı vurğulanıb. Ötən gün erməni terrorçularının ölü sayı 3-ə çatıb. Ümumilikdə qondarma qurum son 2 gündə 3 nəfər itirib, 19 yaralı isə hospitala yerləşdirilib. Qeyd edək ki, son günlər erməni mənbələri tərəfindən Qarabağda vəziyyətin gərgin olduğu, ermənilərin bəzi kəndlərdən çıxarıldığı haqqında təxribat xarakterli süni şəkildə şişirdilər, məlumatlar yayılır. Beynəlxalq ictimaiyyətin diqqətini cəlb etmək üçün haykırış salınır, təxribatlar törədilir. Məqsəd isə Azərbaycan ordusunun bölmələri güc tətbiq etmədən mövqelərin və dislokasiya məntəqələrinin yerlərinin dəqiqləşdirilməsi prosesinin qarşısını almaqdır. Ancaq ordumuz təxribatlara layiqli cavab verərək Qarabağın sahibinin kim olduğunu ermənilərə qədər Rus silmaramlarına da başa salır.